Hər kəsə salam. Bu dərsimizdə biz Python-da arraylər haqqında danışacağıq. Arraylər ilə ən çox oxşayan listdir. Hətta eynidir bir növ, amma arada təbii ki, təməl fərqlər mövcuddur. Ən təməl fərq nədir desək, ən təməl fərq listin Pythonun təməl bir anlayışıdır. Array isə daha sonradan biz kitabxana ilə əlavə etdiyimiz digər bir anlayışdır. Yəni onu biz əlavə etmək üçün, yaratmaq üçün NumPy adlı bir kitabxanadan istifadə etməliyik. Təbii ki, bu artıq fərqli anlayışlar özündə gətirir. Belə deyək, aralarında bir sıra fərqlər var demişdim. Gəlin bu fərqlərdən danışım. Arasındakı ən təməl fərqlərdən biri array listdən daha sürətli işləməyidir. Tam dəqiq bir, belə deyək, qiymət vermək mümkün olmasa da, təxminən 50 dəfəyə yaxın listdən daha sürətli işləyir arraylər. ER-lərin istədilmə e, mövqelərdə əsasən məlumat bazaları ilə işləyən insanlardır. E, bu tip tətbiqlər, proqramlarda ER-lə ilə işləmək e, daha sərfəlidir. Bəs arada bu cür e, böyük bir sürət fərqinin yaranmasına səbəb nədir? Nə, nəyə görə ER listdən daha sürətlidir? Yaddaşda bildiyimiz ki, ümumiyyətlə əvvəla bunu deyim bizim proqram olaraq yazdığımız, nəyin ki yazdığınız, ümumiyyətlə kompüterə aid ekranda nə görürüksə, əslində bunlar hamısı yaddaşda bir yer tutur. Yəni arxa planda bunların hər birinin yaddaşda tutduğu bir mövqeyi var. Yəni mən bu proqramı açmışamsa, bu proqramın da yaddaşda tutduğu bir yer var. Bu cəhətdən yaddaşın idarə edilməsi kimi bir anlayış ortaya çıxır və array yaddaşın idarə edilməsində listdən daha yaxşıdır. Səbəb nədir? List hər bir elementi üçün ayrı-ayrı yerlər tutmuş olduğu halda, array vahid bir blokun içərisində öz elementinə saxlaya bilir. Bu səbəbdən də daha sürətli işləyir. Bir digər sürətli işləməyin əsas səbəbi isə array-lərin müasir olan, ə, müasir üslubda olan CPU-lara uyğun şəkildə yaradılmasıdır. Yəni müasir CPU-ların CPU-ların işləmə prinsipinə daha uyğundur. Bu səbəbdən də array-lər listlərdən daha sürətli işləyirlər. Təbii ki, bu array-lər mövzusu mən bu dərslə açıqlamayacam, də danışmayacam, çünki bu ayrı bir kitabxanadır və bu bir videoda danışmaq mümkün deyil, bir neçə dərs lazımdır bu kitabxanacıq və bunu ayrı mövzu kimi izah eləyəcəm, göstərəcəm. Təbii ki, ilkin başda gör proqramlaşdırmaya yeni başlayırsınızsa, sizə arraylər çox da lazım deyil, yeni başlayan biri üçün. Bu səbəbdən də onun hal-hazırda indiki şey, zamanda dərs çəkməyəcəm. Təbii ki, bizim Python-da digər mövzularımız var, onlarla bağlı dərslərimiz olacaq. Daha sonra isə NumPy kitabxanası ilə bağlı ayrıca dərs çəkəcəm. Bu qədər idi. Bular array haqqında deyəcəklərim başqada bir şey yoxdur. Ə, əsas təməl fərq ereylərin daha sürətli işləməyidir. Nəyə görə sürətli işlədiklərini də sizə müəyyən qədər izah elədim. Başa düşmədiyiniz bir şey varsa şəhrlərdə bildirə bilərsiniz. Və bunu da qeyd etdim ki, hani yəni, ay men ereyi bilmədim. Daimi elə bilməyəcək mövzuları belə bir şey yoxdur. Təbii ki, list var, tuple var, bir digər tiplər var ki, biz bir sıra belə deyək, dəyərləri dəyişənləri bir element daxilində toplaya bilərik. Onlar bizim işimizi görür. Listlər də array-lərən demək olar ki, eyni bir e, belə deyək, elementdir. Aradakı təmam fərqlər çıxsaq eyni elementdir. Hər ikisi özündə müəyyən dəyərləri saxlayır. Hər ikisində indeksləmə mantiqi var. Yəni bu şəkildə. Bu dərs bu qədər idi. Növbəti dərsdə görüşənədək, hələlik.